Salam əziz müəllimlər və şagirdlər. Xoş gəldiniz. Sizlə bu videomuzda yenə mətnimizə işlə bağlı bir məsələdən danışacağıq. Deməli, bu günki bizim mövzumuz mətnlə bağlı planın qurulmasıdır. Planı necə quraq? İlk növbədə yadda saxlamaq lazımdır ki, plan birbaşa mətnin məzmununu özündə ehtiva edən söz və söz birləşməsi formasında olan elementlərdir. Yəni bəzən ən beləlikdə populyar səhflər bir də görürsən ki, planın mətnindən seçilmiş hər hansı bir cümləni ora yazmaqla olur, amma olmaz. Yəni bu ümumiyyətlə plan lakonik olmalıdır və öz lakonikliyi ilə də kifayət qədər çoxlu məna ehtiva etməlidir. Hə, bu arada yəqin ki, videonu bəyəndiniz. Adətən yaddan çıxır. Videonu bəyəəməyi unutmayın, çünki biz də motivasiyamızı məhz bunlardan alırıq və bizə dəstək olmaq üçün kanalı müxtəlif sosial şəbəkələrdə paylaşa bilərsiniz. Yəni bəyənməyi unutmayın. Deməli belə, qayıdırıq xəşə çıxmışdıq da belədir. Qayıdırıq biz əsas məqsədimizə. Deməli dedik ki, mətnin planı necə olmalıdır? Söz və söz birləşməsindən ibarət olmalıdır. İkincisi lakonik olmalıdır. Yəni bir cümlə 7 sözdən, 8 sözdən ibarət bir cümlə yazmaq düzgün deyil. Aha, indi deməli mətnin planında da ya da saxlamaq lazımdır ya bütün mətnin planını bizdən istəyə bilərlər ya da hər hansı bir tərkib hissənin planını istəyə bilərlər. Biz də mətnin tərkib hissələri böləndə adətən belə deyirik ki, demə ilk abzası ilk abzası biz götürürük girişsə, buradan yazıram ilk abzası biz götürürük girişsə, son abzası götürürük nəticə hissə və yerdə qalan hissəni isə tərəfdən əstarın bir daha səliqəli olsun bacardığım qədər. Yerdə qalan hissəni isə mətnin əsas hissəsi götürürük. İndi gəl verilən suala diqqət edirik. Verilən sualda bizə deməni 3 boşluq verilib. 1 2 daha sonra nöqtələrdə boşluq dedikdə. De. 3 amma biri isə burada baxıram ki, aha, nə yazılıb? İnatkarlıq. İnatkarlıq yazılıb. Mən inatkarlığın e, hansı hissədə olduğunu müəyyən etməyə çalışacağam. Baxıram giriş cümləsini oxuyuram. Nə bilim bu hadisə 1924-cü ildə baş vermişdi. Ailəmiz Dağətəy Yaylada yerləşirdi. 14 yaşım vardı və mərhum atamın həmsinin evində yaşayırdım. Bu cümlələrdə hər hansı bir inadçılıq var? Xeyr. Deməli giriş cümləsi söhbət getmir. Nəticəyə isə baxıram. Daqqı olsun deyə bir az sürət duşan ailə uşaqlarının başına toplayıb təmir etdi bu məktəbdə dərs keçməyə başladı. Bizim ilk müəllimimiz oldu. Hər hansı bir inadçılıq var mı? Xeyr, yoxdur. Deməli mənə yəni eləyirəm ki, bu inadcarlığı hansı hissəyə aiddimiş, əsas hissəyə aid imiş. Deməli mən işi, yəni planla bağlı işi hazır hissələndə görməliyəm, əsas hissələndə görməliyəm. Deməli istəsiz videonu saxlayıb mətnin əsas hissəsini oxuya bilərsiz, üm məzminə vaqif ola bilərsiniz, nədən danışılır. Deməli keçək indi, yəni ki izlədirsiz. Əziz izləyicilər, biz Burda iki plan bəndi yaza bilərsiniz. Əsasən bunun üçün mən tövsiyə edirəm ki, yanınızdakı təmiz vərəqə çıxara biləcəyiniz bütün planları yazın, sonra onun belə deyək də de, təbiri necə desək hansı yaxşıdsa, onu bura köçürə bilərsiniz. Deməli, əsas istənil biz oxuyuruq. Əsas istədə bizə məlum olur ki, payız vaxtı ə, deməli aul, yəni bizim dilimizdə kənd. Adətən Orta Asiyada kəndlə aul deyilir bir üniformalı oğlan gəlir və budur böyük bir hadisə idi. Ada Duşən idi və deyirlər ki, onu məktəb açmaq üçün göndəriblər bura. O zaman da hələ bura təhsil məktəbi sələ təzəcə eşdilirdi və buna bağlı bir yığıncaq təşkil olunur. Deməli, bu əsas səbəb bizə nədən danışır? Duşən və onun onun məqsədi və nədən yığıncaqdan danışılır. Deməli, Duşəni biz burada məsələn qonaq kimi yaza bilərik, ə, qonaq verə bilərik və yoxda avla gələn qonaq verə bilərik. Avla gələn qonaq verə bilərik. Ə, daha sonra hökümət adamı yaza bilərik. Hökumət adamı yaza bilərik. Məsəl və elə xır. Hökumət uyandı, geri gəlmişkən, indi oradan bir yazacağıq ki, belədir, elədir. Hökumət adamı sora oxuyuruq baxaq görə nə var burada. Hə, baxırıq ki, burada dialoqlar var və o dialoqlarda deməli muhafizəkarlar, yəni kəndin yaşlı adamları məktəbin nə olduğunu bilməyənlər, yəni o dövr üçün ona etiraz elirlər və ona bizə məktəbə əkinçilik, yəni gündəramızı ötüşdürmək üçün əkinçiliyin lazım olduğunu deyirlər və ondan bu barədə orada polemika və mübahisə yaranır. Deməli bütün proseslərdə harda baş verir? Təbii ki yığıncaqda baş verir. Deməli əlavə edə bilərik biz bura. Deməli auldakı yığıncaq, auldakı yığıncaq deyə yaza bilərik, yığıncaq. Daha sonra baxaq görək nə var burada. Ə hə, bu yığıncaqda nədən danışılır? Asaqqaların ona qarşı olan belə deyək də o etrazından söhbət gedir. Məsələn bura yaza bilərik ki E, məktəbə etiraz, yəni Duşan məktəbi təmsil edirdi. Məktəbə etiraz və sair kimi xətlər e, yaza bilərik. E, amma sonra necə görürük? Görürük ki, o düz yolundan dönmür və dedi kimi, o təpənin başında bir e, tövlə var və o tövləni təmirləmək lazımdır. Hətta çıxıb getsə də, Duşan öz bildinə eləyir. Nə edir? E, o təmir eləyir. Deməli, yazaq burdadı ki, məsələn belə bir şey yazmaq olar ki, tövlənin təmiri tövlənin təmiri deyə e, mətnselə yazmaq olar. İndi mən burada deməli e, çoxlu nümunə yazdım. Bizə ikisi lazımdır. Məsələn, qonaq, aulə gələn qonaq, hökmət adamı, e, kəndə gələn hökmət adamı bu formada da yaza bilərsiz. Auldakı yığıncaq, yığıncaq duşanın yığıncağı, e, məktəb yığıncağı, məktəb üçün yığıncaq formada məktəbə etiraz, ağsaqqalların etirazı, tövlərin təmiri, gələcək məktəbin binasının qoyulması və sair kimi bura planlar yaza bilərsiz. Sadəcə plan yazanda ha, diqqət eləmək lazımdır. Bir daha deyirəm, sizin planınız olmalıdır lakonik. Yəni bütün bir cümləni ora yazmaq olmaz. Planınız mətnin məzmununa və ardıcılığına tamamilə uyğun olmalıdır. Yəni bu şeylərə maksimum diqqət eləmək lazımdır. Və bir də plan bəndləriniz kifayət qədər aydın olmalıdır. Məsələn, qonaq yazmışıqsa, ikinciyə avla gələn qonaq yazmaq olmaz. Yəni qonaq bir də fərqli bir şey yazaqdı. Məsələn, yığıncaq və yaxud məktəbə etiraz. Məsələn, qonaq, avla gələn qonaq, avlan qonağı. Bunu müxtəlif plan bəndi kimi düşünmürəm amma çünki bu bir ifadəni özündə ehtiva eləyir. Belə inşallah videonu bəyənmişsiniz rəylərinizi təkliflərinizi bizlə bölüşə bilərsiniz. Çarşınız olar ki, bundan sonra da belə videolar olsun. Bizə dəstək üçün nə siz bəyənə bilərsiniz kanalımızı və bu videonu müxtəlif sosial şəbəkələrdə paylaşa bilərsiniz ki, imkanı olmayanlar, yəni müəllim yanında hazırlaşa bilməyənlər, yana gedə bilməyənlər izləsinlər. Bəlkə bizdə bir faydamız toxuna və bəlkə sizin də bu faydada müəyyən rolunuz ola. Bu qədər. Özünüzü qoruyun. Bütün imtahanlarda hərbinizə uğurlar arzu edirəm. İnşallah növbəti video izahlarda görüşərik.